Herkese selam. Bugün size Erfileyim'le olan sabun kolleksiyamı göstereceğim. Kolleksiyon dedik de tabii ki büyük bir kolleksiyon değil. Sadece forması ve ətri hoşuma gelen sabunları yığıram. Başlayaq. En birinci işlediğim illerde götürdüğüm sabunlardan. Bir de qeyd edim, burada olan sabunların çoxu katalogda yoxdur, saytda yoxdur. Çünkü limitli bırakmışlar idi. Bunlar 4 ildən çoxdur, bu sabunlar mənimlədir. Bu sabunun ətri haqqında danışmaq istəyirəm. Ətir hansısa bir çiçəyin və yaxud parfümün ətrinə oxşayır. Mən hələ də dəqiqləşdirə bilməmişəm. Amma bütün sabunların içərisində yenə də bu sabunun ətri gəlir. Çox gözəldir. Forması üstündəki kimidir. Belə ağ rəngdədir. Bu isə ulduz formasındadır. Zərli ulduz. Üstündə adı yazılır. Ətir adi sabun ətridir. Hədiyəli Karofkadadır. Bu 2 il öncə yeni il buraxılışıdır. Limitli buraxılışıdır bu da. Belə gözəl qar dənəciyi idi. Sabun ətri gəlir bundan da, qeyri-adi ətri deyil, amma karofkası və sabunun forması çox gözəldir. Essence Co. Məndə tək bir sabunu var, çünki qiymət bütçə uyğun qiymət deyil. Ona görə yalnız bir sabunu var, amma çox istəyərdim bütün kolleksiya olsun. Məndə Essence Co təbii yağlarla zəngin olan bir məhsullardır. Ona görə də qiymət təbii ki bahadır. Məndə olan Neroli və Jasmindir. Ətir çox gözəldir. İzah eləyə bilməyəcəyim qədər gözəldir ətri. Paketinin üstündən belə ətir insanı valeh edir. Çox gözəldir. Masquerade bunun bir il öncə ətri də çıxmışdı, limitli buraxılışda sabunu da vardı. Sabun ətrin qoxusundadır, gözəldir ətri bunun da, lavandaya oxşayan ətri var. Bu iki sabun 8 martın limitli buraxılışlarıdır, bu 2 il öncə, bu isə bu ilin sabunlarıdır. Sabun özünü də göstərim. Belədir sabunlar. Çox gözəldirlər. Həm dizaynı, həm ətirləri. Fərqlənir ətirlər. Bu daha tünd ətirlidir. Bu isə açıq gül ətridir. Gözəldir ətirlər. Süd və bal seriyasından. Bu klasik süd və bal seriyasıdır. Bu isə 20 illiyinə görə yubiley buraxılışıdır. Bunlar da limitlidir. Bu klasik sabunumuzdur. Bu isə limitli buraxılan sabundur. Eyni ətirdir. Mən bu lineykanın ətrini çoban yastığının xırda çiçəklərinin ətrini oxşadıram. Gözəl ətirdir. Bundan da xoşum gəlir mənim. Sonram qaldı. Bu da haradasa 3 ildir. Məndədir. Apelsin diliminə oxşayar sabundur və sitrus ətri gəlir. Bu sabunda bu formada, üstündəki şəkil formasında da ətir çox gözəldir. Paketin üstündən belə ətri gəlir. Bunun səhvləmsə kremi də var idi. Dəst olaraq satılırdı. Və Love Nature olsun. Tək bu sabunu var mənə. Çünki bunun ətri çox gözəldir. Bunu saxlayıram. 75 qramdır. Bu qədər.